Bugün şəhid Muxtar Qasımlının əziz xatirəsinə həsr olunmuş şahmat turnirinin mükafatlandırma mərasimi keçirilib. Tədbir Suraxanı rayon icra hakimiyyəti, Bakı şəhər Gənclər və İdman baş idarəsi və İdeya Şahmat Klubunun birgə təşkilatçılığı ilə həyata keçirilib. Tədbirdə Suraxanı rayon icra hakimiyyətinin başçısı Əziz Əzizov, Yeni Azərbaycan Partiyası Suraxanı rayon təşkilatının sədri Vüqar Seyidov, icra hakimiyyəti Vətən müharibəsi iştirakçıları və şəhid ailələri ilə işin Təşkili Şöbəsinin müdiri Elmar Hüseynov iştirak ediblər. Hörmətli şəhidimizin atası, hörmətli qazilər, hörmətli partiyamızın rəhbəri, şəhid anaları təşkilatı, əziz gənclər, şahmatçılar. Bilirsiniz ki, Suraxanı rayon icra hakimiyyətinin dəstəyi ilə Bakı Şəhər Gənclər İdman Baş İdarəsi, Gənclər və İdman Nazirliyinin dəstəyi ilə İdeya Şahmat Klubunun təşkilatçılığı ilə şəhidimiz Muxtar Qasımlının xatirəsinə həsr olunmuş onlayn şahmat turniri start götürmüşdü. Bu turnirdə indi yarışın baş hakimi də məlumat verəcək. İştirakçılarımız təkcə paytaxt deyil, bölgələrdə olmuşdu. Bu yarış onlayn şahmat turnir keçirilmiş böyük marağa səbəb olmuşdu. Biz çalışacaq bundan sonra da bu yarışı davamlı şəkildə keçirək. Ümumilikdə isə Suraxanı rayonu ilə bizim baş idarənin bu artıq neçənci tədbiridir. Bundan öncə biz şöbə ilə bir yerdə qazilərimizi də ziyarət eləmişik və cənab başçıya burada iştirak edən Suraxanı rayon ictimaiyyətinə bir daha bu verilən dəstəyə görə təşəkkür edirəm. Şəhid və qazilərimizə biz borcluyuq. Şəhid ailələri bizim gözümüzün nurudur. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Allah cənab prezidentimizə can sağlığı versin ki, bu günləri də bütün təşkilatlar olaraq biz müştərək olaraq bundan sonra da bu işlərimizi davamlı şəkildə həyata keçirəcək. Cənab başçımız sizin də bir iki kəlmənizi dinləmək istəyərdi. Bizim bu igidimiz, qəhrəmanımız Qasımlı Muxtarın xatirəsinə belə bir turnirin keçirilməsi yadda qalan bir hadisədir və düşünürəm ki, biz elə sizlə bir yerdə hamımız bu belə tədbirləri, bundan fərqli tədbirləri bu ailələrdə olmamız, keçirməyimiz, ictimai birliklərlə, şəhid anaları, Yeni Azərbaycan Partiyası, Suraxanı rayon icra hakimiyyəti, Bakı şəhər idman idarəsi, yerli idman təşkilatı, gənclər təşkilatı silsilə tədbirlər davam edir və davam eləməliyik. Çünki bizim ordumuz 44 gün ərzində dünya tarixində görsənməmiş bir sücayət göstərib igidlərimiz. Ali Baş Komandan Müzəffər ordunun rəhbəri möhtərəm cənab prezidentimiz İlham Əliyevin başçılığı altında elə bir zəfərə imza atmışıq ki, 30 il yaxın bir dövrdə işğalda olan torpaqlarımızın 20%-dən artıq hissəsini azad eləmək qısa müddət ərzində və bu, dediyim kimi, dünya tarixində görülməmiş bir hadisədir. Biz bu igidlərimizi də heç vaxt unutmayacağıq. Həmişə biz onların valideynlərin yanında olmalıyıq, onları yoxlamalıyıq, onlarla bir yerdə olmalıyıq ki, onlar da oradan da dövlətin qayğısı yaxından hiss eləsinlər. Cənab prezidentin sərəncamı ilə bugün bu ailələrin sosial vəziyyətinin yaxşılaşdırılması üçün şəxsən tək Suraxanı rayonunda 50-yə yaxın şəhid ailəsinə və qaza bizim qazilərimizə evlə təmin olunur. Başqa sosial qayğılar hamısı həyata keçirilir. Bir neçə məsələlər var ki, qlobal məsələlər. Bunların da qarşısında yerli icra hakimiyyəti olaraq əlməlin özü bilir. Biz məsələlər qaldırmışıq hökumət başçısında və düşünürəm ki, tez bir zamanda o məsələlər döşəlib tapacaq. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Həqiqətən də bu tədbir əhəmiyyət etibarilə çox təqdirə layiq bir tədbirdir. Həqiqətən də belə bir turnirlərin keçirilməsi şəhidlərimizin xatirəsini anmaq, yaşatmaq, onları uca tutmağa xidmət edir. Bunun bir bariz nümunəsidir. Bu yolda da mən Bakı Şəhər İdman Gənclər və İdman İdarəsinə öz təşəkkürümü bildirirəm ki, bu tədbirlərdən biri də məhz bizim rayonumuzda
bizim rayonumuzun şəhidinin xatirəsinə keçirilən bir turnirdir. Həqiqətən də burada cənab başçı da qeyd elədi, Raqib müəllim də qeyd elədi ki, şəhidlərimiz bu böyük bir, şanlı bir tarix yazdılar bu 44 günlük müharibə ərzində və bizim də bir vətəndaş olaraq, bir azərbaycanlı olaraq bundan sonraki dönəmdə bizim bir vətəndaşlıq borcumuzdur ki, hər zaman şəhid ailələrinin yanında olaq, şəhidlərimizin adlarını uca tutaq, onları əbədə yaşatmağa, yaşatmaqda əlimizdən gələni əsirgəməyik. Mən bir daha bu tədbiri təşkilatçılarına özlərin təşəkkürümü bildirirəm. Allahdan bütün şəhidlərimizə qəni-qəni rəhmət diləyirəm. Allah ölkə başımızı qorusun ki, onun rəhbərliyi altında şəhid ailələrinə və qazilərimizə bugünkü gündə lazım olan ən yüksək səviyyədə qayğı və diqqət göstərilməkdə. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Allah səhəm və şəhidlərimizə rəhmət eləsin. Tüm Zönətmə Federasiyasının Sevi Surahan Rəcəkimətinin qarşı qorparlarında biz bir neçə qatını Cənab Başçının görüşdüyü şeylə ölkədə ilk dəfə olaraq əlim arabasında olmaqlarına baxmayaraq Dünya Avropa Çempiyonu ki Bakıda keçirdi, ora göndərildi və orada iştirak edirlər. Bu bizim də konferansda onlayn-da danışdığımız bütün mövzuların əməli göstəricidir ki, bunu yerinə yetirdik. Bizim Surahan rayon icra hakimiyyətinin təşkilatçılığı bütün sahələrdə şəhid, əlil ailələrlə görüşlər keçirilir. Tək görüşlər yox. Məsəl üçün, bugünkü tədbirin əsas mahiyyəti etibarilə bir şeydir. Bir misal var, deyil, bina dikmə əməldir. Bugün o şahmat yarışında iştirak edən gənclər, sabahın dünya çempionları, gələcəyin nəsilləri var. Bunlar hamısı Muxtar Qasımlının adına həsr olunmuş o turnirdə iştirak edirlər. Demək ki, biz Muxtar Qasımlının adını bütün Azərbaycana həkk etdik və bu tədbirdən olan bütün tədbirlərə davam edəcək. Turnirimiz 9 iyun DJS platformasında, şahmat platformasında keçirilmişdir. Bilic turnir 3+2 formatda 9 turdan ibarət idi. Turnirimizdə 83 şahmatçı qatılmışdı. Nəzərinizə çatdırım ki, yalnız Bakı şahmatçıları deyil, region şahmatçıları da bu turnirlərdə, Surahan rayon şahmatçıları və digər rayon şahmatçıları da olmaqla iştirak etmişdilər. Bugün burada turnir üzərində 3 oğlanlardan 3 qalibimiz və qızlar üzərində 3 qalib iştirakçılarımız buradadırlar. Bütün şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Nəzərinizə çatdırım ki, biz bütün şəhidlərin xatirinə, yəni növbə ilə demək olar ki, 100-dən artıq şəhidin xatirəsinə Bakı Şəhər Gənclər və İdman Baş İdarəsi ilə birgə turnirlər keçirmişik. Surahanın rayonu üzrə də Orxan Qasımovun səhv etmirəmizə xatirəsinə onlayn turnir də keçirmişdir bundan öncə. Allahdan bütün şəhidlərimizə rəhmət diləyirəm, ailəsinə səbir arzu edirəm. Tədbir Muxtar Qasımlının evində həyata keçirilib. Yeniyetmə turnir iştirakçıları şəhidin əziz xatirəsinə ayrılmış Gülşə ilə yaxından tanış olublar. Daha sonra turnirin qalibləri şəhid Muxtar Qasımlının ailə üzvləri tərəfindən mükafatlandırılıb. O həyatı boyu çalışırdı nəyəsə nail olmaq, hər zaman çalışırdı. Yəni bunun ən yaxını bilə bilərdim. Mən yanında olmuşam. Heç bir tanımadığım insanlar gəlir mənlə misal üçün görüşür, onun haqqında söhbət edir. Yəni onun haqqında heç məlumatı yoxdur. Sadəcə foto şəkilləri, videoları qoyduğu izlərindən insanlarda o belə bir o ən çox da o gənclər, balaca yaşlı uşaqlar bir komir kimi çevirir ki, mənə videolar atırlar. Yəni məşq elədiyi yerdə, yəni nəsə bu çox gözəl bir şeydir. O da istəyirdi, yəni çalışırdı o məqsədə doğru getmək ki, yəni məni hamı tanısın, yəni əfsus bir şəhid kimi yəni, onu tanıdılar, yəni o məqsədlə çalışırdı, yəni hər zaman yorulmaq bilmirdi, yəni gəlirdi, üstündən, işdən gəlirdi, heç bir saat çəkmirdi, sumkanı götürür, gelirdi zalı, həmişə. Mənə də ona görə qəribə gəlir ki, yəni istədik o dəyəri almış oldu, amma öz əfsus olsun özü görmədi, yəni onu biz görürük, yəni mən görürəm. Yəqin ki, o da haradasa onu görür, onu. Yəni o uşaqların ona gəlib mənə misal üçün deyə mənə göstərməsi ki, Muxtar Qasımın qardaşıdır. Yəni mən hara gedirəmsə, yəni orada o deyilir, yəni bu özü qürur vericidir, həm də üzücüdür.
yani istediğine nail oldu ama farklı oldu. Onun en büyük arzusuydu mesela için idman zalı açmak, bu yeni yetme mesela için uşaqlarla məşğul olmalı. Siz bilir ki, idman sağlamlıqdır. O həmişə deyirdi ki, mesela için gənclərdə əgər idmanla məşğul olursa, onlar heç bir zaman pis uşaq ola bilməzdər. Həmişə sağlam bədəndə sağlam ruhu olar. Amalı ilə bu uşaq yaşamışdı. Əlbəttə ki, çox sevindim. Bu da idmanın başqa bir növüdür. Əlbəttə ki, eşidəndə çox sevindim ki, mənim oğlumun adına belə bir turnir keçirib. Bu tədbiri keçirənlərə təşəkkür edirəm, minnətdarlığımı bildirirəm. Öz adımdan, ailem adımdan, sizə, hamınıza adımdan təşəkkürümü bildirirəm. Bu bizim üçün böyük bir təsəllidir. Həmişə yani bizə dəstək vermişsiniz, yanımızda olmuşsunuz. Mən inanıram ki, nəinki bir dövlət adamı kimi, sadə bir vətəndaşı. Bu hissləri mən həmişə görmüşəm. Muhtarın qəbrinin üstündə də, yəni indi də onu hiss edirəm. Nə deyə bilərəm? Sadəcə demək istəyirəm ki, Allah sizə şəhidlərimizə rəhmət etsin. Amin. Amin. Qeyd edək ki, şəhid Muxtar Qasımlı Azərbaycan Silahlı Qüvvələrinin baş leytinantı olaraq hərbi sıralarına daxil olub. Muxtar Qasımlı 2-ci Qarabağ müharibəsi zamanı Füzuli istiqamətində gedən qızğın döyüşlərdə qəhrəmancasına şəhid olub. Tədbirin sonunda Bakı Şəhər Gənclər və İdman Baş İdarəsinin rəisi Raqif Abbasov tərəfindən şəhid Muxtar Qasımlının ailə üzvlərinə bayraq hədiyyə olunub. Kəmalə Təyərqızı, Çingiz Abdullayev, Səs TV.